Mingəçevirdə 13 min manat dəyərində kabel oğurlayan şəxslər saxlanılıb. Şəhər ərazisində fərdi yaşayış evinin həyət yanı sahəsindən ümumi dəyəri 13 min manat olan 130 ton kabelin oğurlanması barədə polis şöbəsinə müraciət daxil olub. Keçirilən əməliyyat nəticəsində həmin cinayət hadisəsini törətməkdə şübhəli bilinən Mingəçevir şəhər sakinləri əvvəllər də oğurluğa görə məhkum olunmuş Ənvər Paşa Qasımov, Elvin Şirəliyev və Səməd Əliyev şübhəli şəxs qismində saxlanılıb. İstintaq zamanı müəyyən edilib ki, əvvəllər zərər çəkən şəxsin evindən fəhlə işlədiyi kabellərin yerini bilən Ənvər Paşa Qasımov bir neçə dəfə həmin ünvana uğurluq məqsədi ilə daxil olub. Sonuncuda isə daha çox qazanc əldə etmək üçün bu işə öz dostlarını da cəlb edib. Davam etdirilən tədbirlərlə Ənvər Paşa Qasımovun daha bir cinayət əməlinin də üstü açılıb. Belə ki, onun şəhər ərazisindəki qəssab dükanlarından da uğurluq etdiyi məlum olub. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsində cinayət işi başlanılıb. İstintaq əməliyyat tədbirləri davam etdirilir. Axırın zəfə girdim imami. Ərəfələrdə 2 nəfər tanışım olub. Onlar da kömək eləmək məqsədilə özümdən aparmışam. Oğurlayıb, əridib misk metallon kimi aparıb vermişəm. Qıraqda əridib, yandırıb, misk kimi aparıb təhvil vermişəm. Cəmilə Nəsir qızı Rahim İbrahimoğlu, Ayşə Məmmədli, Dünya TV.